Aparıcı Zaur Baxşəliyev sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, Zaur Instagram hesabında qızı Dilavərlə video paylaşıb. O, paylaşımı ilə izləyicilərinə maraqlı təklif irəli sürüb. Belə ki, Zaur bildirib ki, paylaşımına hər kəs koronanın bitəcəyi tarixi yazsın. Nə zaman koronavirus bəlası bitərsə, o zaman həmin paylaşımdakı yazılan rəylərə baxacaq. Kimin yazdığı tarix düz olarsa, həmin şəxsə 2000 manat verəcək.